2-ci fəsil. Cənnət ananın yatağını şüşəpəndə çıxarmışdı. Bütün pəncərləri açıb, döşəmədə özünə yer düzəltmişdi. Ancaq yatmağa qərarı gəlmirdi. Büyrkü və intizar qoca arvadın yuxusunu gözündən tamam almışdı. Vüqar onunla həyətdə qarşılaşdı. Cənnət ananın əlində yekə bir yaylıq vardı. Ast-as da gəzinir və ara vermədən hey üzünü yelləyirdi. O, Vüqarı həmişəki ana ərkə ilə danlamadı. Harada ləngidiyini, acılığını, toxluğunu da soruşmadı. Görünür havadakı bürkü arvadı yamanca qarıxdırmışdı. Bu istiləri görsənmi aybala, cəhənnəm odudu. Yeri göy yandırır, deyə yazıq yazıq gileyləndi. Doğrudan da hava çox durğun idi. Ağaclarda bir yarpaq belə tərpənmirdi. Dörd tərəfdən hündür binalarla əhatələnmiş darısqal həyət gecə yarıdan keçsə də hələ sərinləməmişdi. Alt mərtəbədə yaşayanların əksəriyyəti çölə daşınmışdı. Yüngül, qatlama çarpayılar qapıların ağzında nizama qatarlanmışdı. Vüqar dinmədi. Sakici evə keçdi. Yaylığını əlindən qırağa qoymayan Cənnət ana da onun dalınca keçdi. Amma şüşə bənddən o yana adlamadı. İçəri girmə deyib Vüqarın ətəyindən keçəkdi. Otaqları başlamaq mümkün deyil. Xəfə adamı bişirir. Cənnət ana stol götürüb pəncərənin qabağına qoydu əyləşdi. Vüqara da stol götürüb hələlik buradaca oturmağı məsləhət gördü. Və enli çit koftasının yanlarından tutub özünü yelpiyə-yelpiyə istidən bir də gileyləndi. Bu gün ölüb təzədən dirilmişəm. Gün ortadan sonra nəfəsim lap darıxmışdı. Ürəyim azca qalmışdı parlasın. Məhdətlə belə bürküdə sən nəcür işləyirsən? Nəcür buna dözürsən ay bala? Mən tək deyiləm Cənnət ana. İnstitutumuzda məndən savayı da işləyənlər çoxdur. Yox, ay bala, yox. Arvad qətiyyətlə başını buladı. Azdan çoxdan mən özüm də işləmişəm, ayrı işləyənləri də görmüşəm. Amma sənin kimsi olmayıb. İşin vaxtı var, təhiri qədəri var da. Adam canına qəsd eləməz ki. Mənim işimin xarakteri bambaşqadır, Cənnət ana. Onun vaxtı, qədəri yoxdur. Bəs İsmət də sənin yanında qulluq eləmirmi? Onun ya vaxtını, vədəsini və ötürmür. Bu gün yarım ayı tamamdır, çıxıb gedib istirahətə. İsmətin qulluğu biraz yüngüldü. İşi mənimkindən asandır. Elə demə, Cənnət ana əsla razılaşmadı. Deyilən ki, o məndən fərasətlidir, canının qədrini biləndir. Özünün ahaq yerə yormur, üzmür. Bax, bu daha düzgün olar. Vüqar söz-güləşdirmədi. Bir daxil süd qardaşını müzakirəyə qoymağın mənası nə idi? Özü yaxşı bilirdi ki, İsmət istirahətdə deyil, ayrı məqsəddə alınca gedib. Alagözün eşqi, böyük bir alimin kürəkəni olmaq həvəsi onu dağdan daşdan uçurub Kislovotskiyə aparıb. Günəşlinin ailəsi hər yay orada dincəlirdi. Vüqar bunları Cənnət anaya açıb deməyə ehtiyac duymadı. Bəlkə yorulmuşdu, susmuşdu. Dili ağzında quruyub küclə tərpənirdi. Su istədi. Cənnət ana ona təzə dəmlənmiş, ətirli çay gətirdi. "Al bunu iç," dedi. "Sudan bir şey çıxmaz, yaynki çaydır, yanğını tezcə kəsəcək." Vüqar çayı içdi. Daha da istiləndi. Qalxıb həyətə indi. Cənnət ana ona da çöldə yatmağı lazım bildi. Kimlənı tanırsan? Sən də ol bu cəmaatın biri. Çarpayını çıxar deşiyə, rahatça yığıl yat. Vüqar razılaşmadı. Təri bir az soyuyan kimi içəri qayıtdı. Otaq həqiqətən çox xəfə idi. Əhəmiyyət vermədi, soyunub yatağına uzandı. Kirpiklərini bərk bərk qapadı ki, tez yuxuya getsin. Adəti idi, yorğan döşəkdə də gərək azı bircə saat fikir xəyal eləyəydi. Amma indi o bu adətinin əksinə getmək istədi. Tamam bezikmişdi. Nağarından ayrıldıqdan sonra bütün yolu piyada gəlib addımlarının sayı qədər beynində fikirlər dolandırmışdı. Fiziki yorğunluqdan əlavə mənən daxiləndə yorulmuşdu. Yatmaq istəyirdi, yalnız yatmaq. Lakin içərin cəhənnəm bürküsü onun da yuxusunu əlindən aldı. Hey qurcuqdu çapaladı. Nazik yorğan üzünü kənara atıb gah sağ yanına üstə uzandı, gah sol yanına üstə. İş dura sakitləşmədi. İlk dəfə olaraq ürəyində süd qardaşı İsmetə qıbda etdi. Cənnət ana düz deyir. İsmet məndən fərasətlidir. İşinin çəminini, canının qədrini biləndir. Gedib keyfini çəkir. Səhrin havaı, səhrin su, gəzməyə də ki gözəl şəhər. Məndən nə hasil? Qalmışam odun alovun içində. Elə bu kifayət idi. Xəyətdi ki, onun yorğun beyninə nə isə qıcıqlandırsan, fikrinin dolaşmış gələfini təzədən çözələsin, xəyallı daha heç yerdə qərar tutmayacaqdı. O yenə də İsmət barədə düşündü. Süd qardaşının əvvəllər xoşlamadığı hərəkətlərinə indi özlüyündə bərait qazandırdı. Yaxşı eləyir. Bu həm istirahətdir, həm də bir növ cəsarətdir. Bəlkə işi orda avandına düşdü. Qızla alışıb-verişdi. Belə olsa mənim də qulağım dinc qalar. Canım Mərhəmmət xanımın, Ziya Lələyevin əlindən qutarar. Söz söhbət birdəfəlik kəsilər. Hələ yaxşı ki, Arzunun bu işlərdən xəbəri yoxdur. Bilsə ki, doğrudan da belə əhvalat var, Mərhəmmət xanımın niyyəti başqadır, bir yandan da o məni sıxma-boğmaya salacaq. İşim lap düzələcək. Vüqar ağlına qəfil gəlmiş ikinci fikrdən əməllici təşvişə düşdü. Narahatlığı olmasın dərəcədə artdı tezliklə qəlbinin dərinliklərindən ayrı bir nin yarancılıq baş qaldırdı. Narın məhddın baxışları şöyləli gözləri xəyal ekranında canlandı. Bəli də, işim çox daraz idi, bu da bir yandan çıxdı. O əsəbiliklə arxası üstə çevrildi. Əlini qaranlıqda qəzəblə tovladı. Elə bil milçək qovurdu. Bir can sonra isə sakitcə dayanıb həlim-həlim gülümsündü. Amma çox qəribə qızdı. Uşaq kimi lap sadə löftdü. Hiylə siyasət bilmir. Ürəyində nə varsa hamzını tezcə bürozə verir. Nağırına olan böyük rəğbətdən doğmuş bu illiq təbəssüm vüqarın dodaqlarından xeyli silinmədi. Aradan çox keçməmiş institut gözətçisinin onun ağrından xəlvət dediyi sözləri xatırladı. Başa düşürəm, cavanlıqdır, amma bucür pərt oldu. Həmin sözlərin mənası ona yalnız indi çatdı. Yox dedi. Gözətçinin gümana düşməyə haqqı var. Cavan qızla kimsəsiz binada qalmaq düzgün iş deyil. Bundan kim olsa şübhələnər. Daha bəsdir. Sabahda Narını da məzuniyyətə buraxmaq lazımdır. Təklikdə bundan yaxşı işlərəm. Fikrimi belə-belə gərəkli şeylər dağıtmaz. Nahaqsa söhbətə şərait yaranmaz. O nisbətən yüngülləşdi. Həyəcanı, narahatlığı azaldı. Elə belə otağın bürküsü, xəfəsi də indi xeyli çəkilmişdi. Dikəldi. Balıncı tərdən tamam izlanmışdı. O bir üzünə çevirdi. Rahat uzandı. Bir-iki dəqiqə qımıldanmadı. Heç nə barədə düşünmədi. Sonra xəyal-kələfi yenidən çözələndi. Bu dəfə Arzunu xatırladı. Bir aydır onu görmürdü. Orta məktəblər bağlanan kimi Şirinbacı qızı ilə birlikdə bağa köçmüşdü. Ağarza kişi hələ məzuniyyətə çıxmamışdı. Bu müddətdə Vüqar tək 2 dəfə telefonda Arzunun səsinə eşitmişdi. Hər iki dəfədə də qız özü zəng çalmışdı. Vüqarə ünvan verib onu bağdakı evlərinə dəvət etmişdi. Lakin Vüqar görüşünə həsrət çəkdiği əziz sevgilisinin bu dəvətindən boyun qaçırmışdı. Eşinin çoxluğundan, vaxtının azlığından şikayətlənmişdi. Ötən həftə ağarza kişi də öz tərəfindən ona zəng vurmuşdu. "Bağa gedirəm. Vaxtım varsa gəlsən də aparım. Bir günün istirahəti də qənimətdir." demişdi. Yüqar bu hörmətli ağsaqqalın da təklifini yerə salmışdı. Amma indi bugünkü hadisələrdən, düşüncələrdən sonra arzusu üçün birdən birə bərk darıxdı. Onunla təcili görüşə, ürəyində böyük ehtiyac duydu. Zəhrimara qalsın iş də, o birsi də. Arzunun gözünü yolda qoymuşam. Belə də məhəbbət olar, belə də cavanlıq olar? Yox. Mən deyəsən qurumuşam. Hisslərim körşalıb, həvəsim, ehtirasım sönüb. Yüqar özündən şübhələndi. Qalbindəki həsrət duyğusu get-gedə gücləndi. Elə gücləndik ki, əgər mümkün olsaydı, mini kitabılsaydı, gecə yarısından keçməsinə baxmayaraq, lap bu dəqiqə durub yola düşərdi.